İctimai Azim-i Erbeyn bir tane binezir içtimaydı bu illeri. Erağın mesulları dedi 20 milyondan artık cemaat yığışdı. İrandan 3 milyondan artık çetti. Erağ eylem elədi 80 keşverden mənə zahir gəlib. Biz burada samimane, ürəkdən təşəkkür ediyor. Həm milleti yaraqdan, həm dövləti yaraqdan. Nə qədər şahistəliqlə, zuvvardan pəzirayı ilə də məxsusən İranlılardan. Düşmən o kadar çalıştı İranlılarla Araqların arasını qata bu hamavgeşi azimi cahanidə. Bu manövri azimi dinidə. Amma milleti Araq öz bəsirətiylə onların arkam qoydu. Onların eşki mamusiyyəni əsən qeyri qabili vəsvidi. Hər nələr var gətdilər tötdilər zuvvarın qabağına. Bir xanım iki istadı yox durub yolda yelpini götürüb yelpi ilə pili. Yelpi ilə zahirləri pili. O bizə uşağı da qaçıq qabağa. O Zahirə dedi, evdə uşaq var deyin. Zahir deyə, evdə uşaq var. Fori bir dənə qoğuq çıxardı, qoğuq. Qoğuğu verir, deyə, bunu mənim tərəfinə soğuk apar. Kərbəlaya gəlibsən, bunu yapar. Öz uşaqları var, ver. Allah, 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 gör, nə əzəmət. Laf işin böyükü budur. Bu il o xədər əhli sünnətdən şirkət elədi. Əhli sünnətin böyük alimləri şirkət elədi. Və bizim əziz xittəy talışımızdan, bir dənə buzurqan əhli sünnətdən şirkət eləmişdi. Bu ərbəyində İmam Hüseyin ağanı qəbul elədi və nidayı haqqə ləbbeş dedi, canın bura peymayıda əldən verdi. Allahdan istiyor ki, bu əzəmətli ictimani maye bərəkət gələdir aləm-i İslam'a. Biz bunların hamısının falini tutuyoruz ki, qoşula inşallah zuhur-i Hz. Vəliyəsə.